əsas can sağlığıdır. Sağlam qidalanma buna kömək ola bilər. Bu dəfə sualımızı həkim dietoloq Şəhriyə Əhmədova cavablandırır. Yemək yeməmiş yata bilmirəm. Nə edim? Əslində, normalda biz fizioloji olaraq həmişə tövsiyə edirik ki, ac yatmaq məsləhətdir, ac yatmaq lazımdır. Ona görə də bu, belə deyək də, bir alışqanlıqdır, öyrəşməkdir deyək. Psixoloji bir faktordur ki, mən ac olsam yata bilmərəm. Normalda biz ac yatmalıyıq. Orqanizmdə quruluşdan buna yönəlib ki, biz ac olmalıdır insan yatmamışdan öncə. Ona görə deyirik ki, ən son yeməyimiz neçə olursa olsun, yatmazdan 3 saat əvvəl olmalıdır. Təbii ki, bu 21:00-dan sonranı aşmamalıdır. Yəni, ən son yediyimiz yemək 7-8 radələri olmalıdır. Və həmən bu saatlarda nə yediyimiz də çox önəmlidir bizim yuxu rejimi üçün. Ən son yediyimiz yemək karbohidrat ağırlıqlı, un məmulatı olarsa, təbii ki, yuxu rejimimizə də təsir edir. Yuxuya gec gedəcəyik və yaxud yuxuya getdikdən sonra daha çətin yatacaq, yuxumuz qırıq-qırıq olacaq, tez-tez oyanacaq gecə. Yəni, bu mütəmadi daimi alışqanlıq halında olarsa. Ona görə də daha yüngül və yatmazdan 3 saat əvvəl yeməliyik.